Qan azlığı bir çox problemlərə yol açdığı kimi, qan artıqlığı da bəzi xəstəliklərin yaranmasına gətirib çıxardır. Terapevt Sübhan Hacıyev STV xəbərə açıqlamasında bildirib ki, qan artığı xərçəng xəstəliyinin yaranmasına səbəb olur. Qanda olan yüksək trombositlər damarlarda laxtalanma proseslərinə yol aça bilər. Bu laxtalanma ürək və beyin damarlarında da meydana gələ biləcəyi üçün şiddətli trombozda infarkt və insult kimi risklər yaradır. Ciddi trombositoz eyni zamanda baş gicəllənmə, baş, sinə, əl və ayaqların şişməsi, görmə pozğunluğu, uyuşma və qaşınma kimi müxtəlif simptomlarla qarşılaşa bilər. Ümumiyyətlə, qan artıqlığı nədir? Bu sualın cavabını terapevt Sübhan Hacıyev verəcək. Qanın formal elementləri var və plazma hissəsi var. Formal elementlər qanın şərti olaraq 40%-ni təşkil edir. Buna aiddir ağ qan hüceyrələri, leykocitlər, qırmızı qan hüceyrələri, eritrositlər və laxtalama hüceyrələri, trombositlər. Bir də var plazma, yəni su hissəsi. Qanın su hissəsi, bu plazma hissəsi azaldıqda qanın qanda olan eritrositlər, yəni qırmızı qan hüceyrələri böyüyür, çoxalır, bir-birlərinə yapışma halı baş verir. Bu, xərçəng xəstəliklərinə də yol aça bilir. Megaloblast anemiya kimi diaqnoza qədər gətirib çıxara bilir. Eyni zamanda qan nəticələrində hemoqlobinin artmasını göstərmiş olur. Bu, yalancı bir artmadır, amma yəni burada qan artıqlığı deyil də qanın plazma hissəsinin azalmasıdır. Həkimin sözlərinə görə, balansda saxlamaq üçün çəkiyə diqqət etmək və bol mayı qəbul etmək lazımdır. Qan damarlarının təmizlənməsini qida məhsulları ilə də etmək mümkündür. Statistika göstərir ki, qan damarlarında tıxanmaların sayı artmaqda davam edir və bu səbəbdən ölüm halları da artıb. Damarlar tutulan zaman qanın hərəkət etməsində çətinliklər yaranır. Belə olduqda qan təzyiqi yüksəlir, ürək xəstəliklərin şiddətlənməsinə səbəb olur. Bəs qanı necə balansda saxlamaq olar? Həkimimiz cavab verir. Hər bir insanımız ümumiyyətlə ildə bir dəfə bir check-up keçsə, xüsusilə də qan ümumi analizində eritrositlərin, hemoqlobin miqdarına baxılsa, ferritin, yəni dəmir deposuna baxılsa, bunları çox rahat tezliklə aşkarlamaq olur. İnsanlarımız öz çəkisinin bir 30 ml qədər gün ərzində su tüketsə, qanın ümumi dövrəngilən qanın həcmini normal səviyyədə saxlasa, doğru düzgün qidalansa, dəmir ehtiva edən qidaları öz rasionlarından çıxartmasalar, bu problemlərlə üzləşmiş olmazlar. Qanı balansda saxlamaq üçün B12, C vitamini ilə zəngin olan qidalar sağlam qan hüceyrələri üçün çox vacibdir. Bu zaman düzgün qida seçmək və qidalanmaq gərəkdir. Mütəxəssislər bildirir ki, qadınların kişilərdən daha çox dəmirə ehtiyacı var. Qadınlar üçün tələb olunan gündəlik dəmir ehtiyacının 18 mg olduğu halda, 19-50 yaşlı kişilər üçün orta gündəlik dəmir tələbatı 8 mg təşkil edir. Kifayət qədər qırmızı ət və balıq yemək qan azlığının qarşısını ala bilər. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.